Sabah Bakı Expo Mərkəzində 8-ci Azərbaycan Beynəlxalq Ətraf Mühit Kaspiyon Ekoloji 2017 sərgisi açılacaq. Bununla bağlı təşkil olunan mətbuat konferansında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin şöbə müdiri Rasim Səttərzadə bildirib ki, sərgi ekologiya və ətraf mühitin mühafizəsi sahəsində həm Xəzər, həm də Qafqaz regionlarında həyata keçirilən mühüm tədbirdir. Sərgi Ekologiya və Təbii Sərvətlər Nazirliyi və ID İctimai Birliyi tərəfindən dəstəklənir. Kaspiyon Ekolojinin təşkilatçısı qismində çıxış edən Kaspiyan Event Organizers'ın şirkətinin baş direktoru Fərid Məmmədov isə vurğulayıb ki, bu ilki sərgidə 7 ölkədən 53 şirkət təmsil olunacaq.